Mən istəyəm, köhnüm istəyəm sizə bu gecə əmannamədən bir işarə eləyəm. İcazə var. Əli Əkbərə, Əli Əkbərə cavandır. Əli Əkbərə ağa buyurdu ki, get Əmun Əbbasə deyən, babam səni çağırır. Nə qədər mühim sözdür, qasidə bax, çox adam var idi şəhərdə, çox adam var, İblə sərbaz var, Həzrət burada Əli Əkbər, sən get əmua denən, sən get əmua denən, babam səni çağırır. Allahu Əkbər, Həzrət Əli Əkbər ha gəldi, əmusuna ərz elədi ki, əmucan başıvad onu, babam səni çağırır. Elə ki, bu sözü Əli Əkbər ağamdan eşitdi, ürəyi düşdü titrəməyə. Allah görəsən, ağanın nə işi var? Bilafasilə, gəldi ədəb əlisinəsində, əssalamu əleykə, ya Mola, izni duxul, icazə aldı, varid oldu ağanın xeyməsində. Deyim ya, yox. Belə baxanda, göz üzdən ira. Gördü Seyyid Şüvədə, bu cür başın qoyub, gəmzə iş. Başın qoyub. Qəbzəyə şəmşirə fikrə gedib. Bir tərəfdə də bacısı Zeynəb deyə təhq olan canı avazın qurban ay. Məktəbə gəlmişim. Abbas, dəva fəqət, dəva fəqət bu çöldə mənim başım istədi. Fərmanə qətlimi gətirib şimri leşgərə. Abbas, getsə bu az qoşunda iradəm sınan dəcül. Tənha qənaət eyliyərəm, oğlum əskərə. Getsin olsan, İmam Hüseyn'in şiirinin təzə köhnəsi olmaz. Məxsusən Münzəbiyənbə. Getsin olsan, Kufədə məhbub xəlayiq. Bir gəstə bərazəndə verərlər sənə layiq. Əbbas, getsin, get. Getsin olsan, Kufədə məhbub xəlayiq. Bir gəstə bərazəndə verərlər sənə layiq. Gəlsəm siz olan şəhrə qonaq məndə müsəlləm, Xuli evinə getmərəm onda. Deyəsən düz təşkil vermişəm, aşıqan əbəlfəz qiyamət eli. Mənəm qəyyəd olma. Gedirsən salın yola. Əkbər hər yer 90 oxuyam, qayarsan. Eylə musafirə türəyin izləyən yerəm. Getməyin olsa gedəm, ma bir dənə qarşım var. Qərdəş ölənlər məni bağışlasın. Getmək xiyalın olsa xuda hafiz eyləyəm. Fikrim budur gözündən ömər. Çal! Nox yatıyam sənə, xəbərin yoxdur. Səs verəysən. Yana, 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 yana. Canım sizə qurban. Daha bir söz deyəm ya. İmamdır da, xəbəri var o gözə ox deyəcək. Fikrim budur gözündən öpəm, gəl bərabərə. Yine bir sözüm var, a nədir? Ver əl ələ bir yaz. Ver əl ələ bir yaz, içimiz əl ələ gedək. Şayət əlim yetişmədi bir də o əllərə. Bir də, bura baxın. Qeyrəti sözdür bu. Bir dənə də sözüm var, Əbbas, ağa nə mənədir? Bir də gedəndə Zeynəb ilə söhbət eylə get.
Bir də gedən də Zeynəb ilə söhbət eylə get, sənsiz düşər səhərdən o məzlumə çöllərə. Allah'a and olsun, istedim rədd olam, istedim rədd olam. Ama sizin eşkizi gördüm, Münzəvidən də bir bənd oxuyacağım size, ondan başladı. Ayşe xanım, nəzir yollayıp giriftaram dedi, Əryondan əlacımızı gəlmişəm bura. Əbəlfəz, Əbəlfəz, bahara geçsinlər Əbəlfəz. Başıma dolanım Əbəlfəz. Ondan başladı, acı, ondan başladı ağıya yalvarmağa. Gör necə dedi ya, gör necə yalvarıb. Əbəlfəz özü yalvarır ya bu dünə, sən mən yox. Bu dəfə özü yalvarır. Ağa sən bil kərəmin, salma məni dəşdə fəladə. Sən bil kərəmin, salma məni dəşdə fəladə. Mən salih eşkəm düzərəm hər zəmadə. Sərduşum yaş, pərtəm yal. Nə olacaq bu gecə burada, nə olacaq? Sərləş gələ, al rütbəmi sərbaz elə qarda, qovma qapıda. Qovma qapıda, ağa bizi də qovma başıma dolar bana. Bir dedi, sərləş gələ. Bura bax, sən yallah, bura bax. Mən ki bir söz demədim. Sərləş gələm, al rütbəmi sərbaz ilə qarda. Ağa fəqət qovma qabına. Ağa hara gedərəm ağa. Ağa haram var ağa. Məcatan bəli sənə nökər vermədi. Məni qoğalama zəravalası. Nənəm nənvəşənizdi. Özüm özümə nökərəm. Ağa danışdı, ağa bir söhbətləri buyurdu, Əbəlfəzli Şərbaz qarayı öldürə. İndi bu yandan da Əbəlfəz yalvarı, belə baxanda gördü Zeynəb bir kəlmə Əbəlfəzi danışdırmək. Dayı çilə bilə Əbəlfəz düş, bir kəlmə Əbəlfəzi dayı danışdırmək. Dedi bacı, sən niyə məni danışdırmıyorsan bacı? Cürmüm nədir? Niyə məni danışdırmıyorsan bacı? Cürmüm nədir? Cürmüm nədir? Niyə məni dindirmişsən bacı? Etmirsən heç nəzarə bu pozgün qiyaməmə. Gəl bir şəfaət eylə. Ağa qovmasın məni. Ay dədə, ay dədə. Yağmam sən. Teşküzarı mərzələsi yavaş yavaş yaradıysam burada. Gəl bir şəfaət eylə. Aləm biləy şəfaət edənsiz söz aləmə. Elə xanım Zeynəb bu halı görəndə durdu ayağa. Dayı burada Zeynəb istəyə bəsatət eləyə. Ney nədir? Qollarını açdı, saldı Əbəlfəzli boynuna. Sinəndəki qəmin dedi gəlsin bu sinəmə. Əbəlfəz dayı ağlama, səndən sonra məgər şimi vardı Hüseynimi.
Leşer dağıldı. Leşer dağıldı Düzey ağa. Da bu sözleri danışmayın öyle ya. Da bu sözlere tahammülüm yok. Leşer dağıldı sahip Allah yoktu perçeme. Beni divan eleyen yerine yetiştim iltibası dua. Bunu diyende ürəhləndi, pərçəmin aldı yələ. Ağadan icazı mürəxəsi aldı, xanımdan icazı aldı. Day pərçəmi aldı çiğninə. Yavaş yavaş gedi xeymənin qabağına. Xeymənin qabağına çıxdı, gördü belə quşədə rüyəyə əli qoynunda da yani. Yani amma məni də danışdıram. Amma məni də danışdırmasan əlləmə. Amma məni də bitirdirəm, nə olar? O qabaqçılar kimi mənə bir gəyə. Amma başvadılar mən o. Vay mənə, vay mənə, vay. Allahu Ekber. Amu. Dedi amu məni əvvəl getir otel üstə. Deyim qulağı və dərdi dilimi yox istə. Elə bir kəlmə dedi Rüqəyyə, sən də buradasan. Ürəhləndi, ağlı qata-qata getdi əmusuna tərəf. Bir ehtiram Rüqəyyə, tamam qəddəyləşdi yerə Rüqəyyə ne aldı ürəyinin başına. Əlin çəkdi bu başıma bu pərakəndə cümləri və əmin qurban bala. Kaş öyleydim seni bu halde görmeydim. Niye yüreğim titrir? Deyim. Dedi amu. Sen de güller bizi bu vertede terk etmelisin. Semte düşmenden aman nabe gelip gitmelisin. Sahibanı geyret burada bir beyt okuyam hazırsan. Amu gitmen olsa da. Etmənə ondan sonra geç. Bağla qollarımı ver düşmənə. Aşma dalanı ver. Allah aşma. Yara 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 yara. Zəmzəmə. Oxşa da növbə səmin, oxşa. Oxşa da. Aşağı ve gelenler, ne diyeyim size? Ne diyeyim size? Daha bir sözüm yoktu diye. Fakat diye gözlerize gözler. Budur gel gitmem. Korkma gel ah rütbanım bu kapıda. Ölmesem de bu dikişim kocalan bu kapıda. Ölməsəm də bu difikim qocalan bu qabıda. Rüqəyyə, sənə görə də olmalı olsa, sənə xatirdə olmalı olsa bu gecə özüm keşik verəcəm. Özüm keşik verəcəm xeymələr qabağında. O yana gedəcəm, bir yana gedəcəm. Amandı sən gələn olma. Getdi xanım rübabi xeyməsinə. Mənə bir diqqət elə, mənə bir diqqət elə. Bacıları nəql eləyir, de ki, nədə Rüqəyyə gələn idi. Hərdəm gələydi, bu çadır arasından bağıydı, görə əmısı keşik verək ya, yox. Elə ki, əmisin görəydi, gəl-gəydi, aram olaydı, yuxu yaparaydı. Ki, nədə yuxudan həlas haylaydı, qaçaydı qeymənin quşəsindən. Qeymənin bacasından bağıydı, gördü, əmısı yordan. Ki, nə qəydiydi, aram olaydı, yuxu yaparaydı. Ki, nə yuxudan həlas haylaydı, gələydi qeymənin quşəsindən, görəydi, əmısı yordan. Amma bəzilər bunu da qəbul eləmir. Deyilər, yox, əslən o gecə yuxlamadı. Əmusiya bəlfəz rüqəyyəni aldı əllərinin üstünə.
لای بالا لای لای ندیه چیم سنه O gecə Şəbaşura Əmusunun əllərinin üstündə yuxusu yapardı Rüqəyyəni. İndi mən ölüm. Özün haqq verirsən Rüqəyyəyə. Xeymələr yananda nəhri əlqəmi axtara. Sabah o qaça qaçdı. Xeymələrin yanmaq zamanı. Qiyaməti qarətdə. Rabidə gördüm Rüqəyyə iki əlin qoyun başına. Fəqət nəhri əlqəmi axtara. O da mən deyərəm salam ola. Yüzünə göz yaşı axan balıya dəyəndə sivri dönüb əlqəmə baxan balıya Əmü başıma dolan əmü O halın tapıb İnşallah mən də halımı taparam Yara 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 Ne kadar dedi? Ne kadar 5 dakika bana vakfı suya yok. 5 dakika vakfı var. Ne kadar dedi bana nehr yalgamı görsedir nişan vermediler. Ne kadar dedi? Bana nehr yalgam semti nişan vermediler. O diş yalın koydu başına. Dedi baba destes selam berdar. Ben baba ne dara? Zahmi şadam. Bəhri dəvidən panə dərəm Baba, beybilə mən yatqabağı da qaçıtma Sili nəzər Keşmə əmura dur dini Yara, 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 yara Yara, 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 yara İşi bət Dedi də cüşvaramı da istəmiyəm Giyirəm ki, pəs nadid hər də quşvarəm Quşi məraya quşi vəri ha nədərə Bilməyəm o nanəcim o cüşvaramı necə qulağında çıxar Baba belə başı var olan və Bunlar yo zalime diye diye bilesin ne oldu meşleme gelenler Baz derbeye pa Dendi hayem raşe geste Çikof demen Ersiye zehra ne dare Ben de zehra kimin elimi koydum kavrigaları vay Dedi nənə, döyüləndən sonra sən mənzilvə getdin ana Xeymələr yandı, kül oldu, kedi bildi ayana Nənə belə başıma dolanım